Birinci zəng, Hikmət Ziya. Nə mehriban səs gəlir, bu səs mənə tanışdı. Onu şirin mahnı tək qəlbim unutmamışdı. O nə bahar çağında daşan çayın səsidir, nə budaq-budaq gəzən quşların nəğməsidir. Boyatdıqca bilirəm, nə məna var bu səsdə. Min xoş arzu, xoş istək tutmuş qərar bu səsdə. Yerin dərin qatından qara qızıl alanlar, Xəzərin qucağında bugün şəhər salanlar, ulduzlar göndərənlər ayın, günün yanına, bir zaman mənim kimi qulaq asmışlar ona. Sentyabr səhəri, məktəbə yollanıram. Bir işıqlı binanın yanında dolanıram. Yenə qulaqlarıma o mehriban səs gəlir, gözlərimə gür işıq, qəlbimə həvəs gəlir. Odur, doğma məktəbin ilk zəngidir dil açan. Odur, hər xoş nəğmədən daha əziz, mehriban. İlk zəng, yenə də səslən, ürəkləri oxşa sən, sinifə çağırsan bizi, gəlirsən çox xoşa sən. Bir an unutmaz səni qələm tutan, söz yazan, sən elmin yollarında yorulmaz nəğməkarsan.